Son illər dövlətimizin bu sahəyə göstərdiyi qayğı nəticəsində xalçaçılıqda yeni dövr başlayıb. Azərbaycan xalçalarının təbliği genişlənib. Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın davamlı olaraq gördüyü işlər sayəsində Azərbaycan xalçasının UNESCO-nun bəşəriyyətin qeyri-maddi mədəni irsinin reprezentativ siyahısına daxil edilməsi ölkəmizin böyük uğurudur. Bu addım xalçalarımızı indi Qafqaz, İran adı ilə deyil, məhz Azərbaycan adı ilə tanıdacaq. Azər Xalça Açıq Səhmdar Cəmiyyətinin Ağdam rayonunda fəaliyyət göstərən filialında olarkən bunun bir daha şahidi olduq. Burada yan-yana onlarla xana qurulub. Hər xanada isə 2-3 xanım çalışır. Xalça toxumaq bu qədər çətin olsa da, xalçaçılarımız işlərini çox sevirlər. Həqiqətən də çox gözəl sənətdir. Çox sevirəm sənətimi. Azər Xalça Açıq Səhmdar Cəmiyyətinin Ağdam filialının rəhbəri, əməkdar mədəniyyət işçisi Ceyran Əliyeva bizimlə söhbətində bildirib ki, Azərbaycana xalçaçılığın dünənindən və bugünündən danışır. Son 2 il ərzində cənab prezidentin sərəncamı ilə xalçaçılığın inkişaf etdirilməsi üçün Azər Xalça Açıq Səhmdar Cəmiyyəti yaradıldı. Birinci 10 rayonda, o cümlədən Ağdamda xalça emalatxanaları tikilib istifadəyə verildi. Emalatxanamızda hal-hazırda 90 nəfər toxucu çalışır. Bunlar əvvəlcə Azər Xalçanın təşkil etdiyi hazırlıq kurslarını keçmiş və burada işə başlamışdır. Qarabağ xalçalarını ermənilər həmişə öz adlarına çıxmağa çalışıblar. Belə bir şəraitdə xalçaçılığın inkişafı üçün yaradılan şəraitin əhəmiyyətini vurğuluyor həm söhbətimiz. Qarabağda xalçaçılığın inkişaf etdirilməsi həm siyasi, həm də əhalinin işlə təmin olunması baxımından çox vacib məsələ idi. Siyasi cəhətdən ona görə ki, ermənilər Qarabağ xalçalarını, Qarabağ çeşnilərini öz adlarına çıxıb xaricdə nümayiş etdirirdilər. Azərbaycan xalçalarının, o cümlədən Qarabağ xalçalarının qədimliyinin özünə qaytarılmasında, bərpa olunmasında Azər xalçanın böyük xidmətləri var. Qarabağ xalçaçılığının naxış quruluşu əsasən heyvan, quş, gül şəkilləri olan ornamentlərdən ibarətdir. Burada həm təbii, həm də həndəsi ornamentlər də var. Azər Xalça Açıq Səhmdar Cəmiyyətinin Ağdam filialında 90-dan çox toxucu çalışır. İnzibati işçilərlə bir yerdə işçilərin sayı 100 nəfərə qədərdir. Ancaq filial üçün işçi sayı 150 nəfər nəzərdə tutulub. Burada çalışanların çoxu gənclərdir. Elvin Qudratov, Şamxal Cəlil oğlu Loğman İsmayılov, Dünya TV.